İl ərzində 20 milyona yaxın insan bu problemdən dünyasını dəyişir. Bu xəstəlik ölümcül xəstəliklər sırasında ilk pillələrdə dayanır. Suallarımızı canlı efirdə Midland Hospitalın invaziv kardioloqu Rüfət Zeynalov cavablandıracaq. Kardiorehabilitasiya nədir və ürək xəstələrinə hansı imkanlar açıb? Ürəyin qəfil dayanması. Bundan heç kim sığortalanmayıb, lakin ilkin tibbi yardımla həyatı xilas etmək mümkündür. Suallarımızı kardioloq Toğrul Talıbov cavablandıracaq. Ürək damar xəstəlikləri nədir? Onların müasir yolla müalicəsini bizim verişimizdə izləyə bilərsiniz. Günorta 2-dən 4-ün yarısına qədər vaxt sağlamlığınıza işləyəcək.